En son dersi açsam. Biraz tekrar edək, çünki çox keçib üstündən. Birinci sizinlə keçən dərs seti keçmişdik. Daha sonra dictionary-ni əvvəl keçmişdik. Keçən dərs seti keçdik. Setdən sonra nə keçdik? While'ı keçdik və biraz da funksiyalardan danışdıq. Birinci gəlin biraz təkrar edək, setdən danışaq. Set nə üçün istifadə olunurdu? Yəni list var, tuple var. Bəli, düzdür. Yəni list var, tuple var, onlardan da istifadə eləmək olar. Səbəb o idi ki, təkrarları bitirək, yəni hər elementdən bir dənə qalsın, unikal şəkildə qalsın. Buna görə də, məsələn, list verilib bizə, unikal şəkildə lazımdırsa, onu rahat şəkildə setə çevirib təqdim eləmək olar. Və metodlarını keçmişdik, artıq burada yazmışam, təkrar edə bilərik. Məsələn, element əlavə eləmək istəyəndə add metodumuz var idi. Birdən çox element əlavə eləmək istəyəndə ya update eləməliyik və ya birdən çox element əlavə eləmək istəyirsinizsə, add-i bir neçə dəfə təkrarlamalısınız. Daha sonra silmə metodumuz var idi. Yəni, hər hansısa bir elementi silə bilərsiniz setin içindən. Bunun üçün remove metodumuz var idi. Sonra discard metodumuz var idi. Bu ikisinin fərqi nə idi? Yəni, hər ikisi silmə əməliyyatı idi. Vermirdi, remove vermirdi. Bəli. Yəni, error almaq lazımdırsa bizim taskımızda, onda discarddan, remove-dan istifadə edirik. Error almaq istəyiriksə, yox, almaq istəmiriksə, o zaman discarddan. Errorda nə vaxt alırıq? Setin içində silmək istədiyimiz element yoxdursa, yəni başqa bir element yazmışıq, error verməlidir ki, belə bir element setinizin içində yoxdur. Amma discardda error vermir, elə olduğu kimi setinizi qaytarır. Yəni, exe-i silə bilməyəcək üçün elə olduğu kimi qaytaracaq. Pop metodu nə iş görürdü? Pop da silirdi, ixtiyari bilim. Yəni, hər hansı bir. Düzdür. Yəni, random şəkildə hansısa bir elementi silir, düz deyirsiniz, ixtiyari şəkildə silir. Çünki pop əslində listə və s. necə silir? Son elementi silir. Setdə silməmə səbəbi nə idi son elementi? Çünki burada sıra yoxdur da, indeks yoxdur. Bəli, düzdür. Set sırasız şəkildə elementlərdən ibarət olduğu üçün random şəkildə bir element silib. Məsələn, burada elə sonuncunu silib, amma bəzən qarışıq şəkildə də silə bilər. Clear isə artıq bu metodla çox tanış olmuşuq. Tamamilə silir setin içini, yəni içini elementləri boş saxlayır və boş set də bu şəkildə görünür bizdə. Setin əməliyyatlarını keçdik. 4 dənə əməliyyatdan danışdıq. Union nə üçün idi? Necə birləşdirirdi iki seti? Aşağıda düşüb artıq nəticə. Əman xanım, siz deyə bilərsiniz. Eyni olanları bir dəfə yazırdı, onunla birləşdirirdi. Yəni, iki seti birləşdirir, eyni olan varsa düz deyirsiniz, bir dəfə yazır, təkrarlanmır. Əslində bu ikisini birləşdirsə 3-4 2 dəfə təkrarlanmalıdır. Amma union vasitəsilə bir dəfə yazılır. Intersection nə edirdi? Intersection ortaq elementləri çıxarırdı. Bu iki setə baxanda da görürük ki, ortaq elementimiz 3-4-dür. Və hər bir metodun, əməliyyatın bu cür simvolla da qarşılığı var. Ya bu cür də yaza bilərsiniz və unionla və ya burada intersectionla da yaza bilərsiniz. And vasitəsilə də yaza bilərsiniz. Sonra difference-dan danışmışdıq. Difference nə edirdi? Məsələn, A-dan B-ni çıxmaq, yəni difference etmək o idi ki, nəticəni baxın nə almışıq? 1-2 almışıq. Yəni, A-dan B-ni çıxır, bundan birincidən, ikincini çıxır. Ortaq olanları silir, yəni 1-2-ni saxlayır. Tam tərsini də eləsək, bizə 5-6-nı saxlamış olacaq. Symmetric difference nə edirdi? O da union kimi birləşdirir, o isə ortaqları çıxarır. 3-4-ə heç yazmır. 1-2, 5-6 şəklində birləşdirir. Set əməliyyatları bu qədər, sonra biraz task işləmişdik. Bugün ilk hissədə 2 saat olacaq dərsimiz. İlk hissədə funksiyaları keçəcəm. Biraz vaxt qalsa sonrasında praktik eləyəcəyik bir yerdə. Ortada biraz fasiləmiz olacaq, yəni tam 2 saat olmayacaq, 5-10 dəqiqə fasilə verərik. Sonra burada nə etmişdik? Listimiz var idi bizim. Onu taskda verilmişdi ki, hər listdə elementdən bir dənə qayıtmalıdır. Biz də onu rahat şəkildə setə çevirmişdik, amma nəticə list istəyirsə, kənarına yenidən list əlavə etmişdik. Bu cür yəni tasklarımız var. Yəni üstündən çox getmirəm, onsuz da birazdan praktikada eləyəcəyik bunları. Yeni qoşulan başqa varmı? Baxın. Hüseyin bəy, siz yeni qoşuldunuz, yoxsa bayaq yox idiniz dərsən?
Bir də Səbinə xanım. Yeni qoşulubsa, zəhmət olmasa səs açıb deyər, sınaq dərsə qoşulanlar. Salam xanım, mən sınaq dərsinə qoşulmuşam. Lap yaxşı. Bayaq dedim, yeni qoşulanlara sizə də deyim, yəni yeni dərs keçirəm, nə vaxt sualınız olsa verə bilərsiniz. Oldu, çox sağ olun. Buyurun. Hüseyin bəy. Siz də Hüseyin bəy, sualınız olsa verə bilərsiniz. Daha sonra biz while'dan danışdıq. Keçən dərs sizinlə. While nə üçün istifadə olunurdu? Yəni forward dövrələmək üçün. Necə? Şərtli dövrdə bitən qədər var. Bəli, şərtli şəkildə dövr etmək üçün istifadə olunurdu. Yəni forla da etmək olar, forun içində if şərti yazıb, amma while'la da rahat şəkildə eləyə bilərik. Məsələn, burada 1-dən 5-ə ədədlər ardıcıl şəkildə istənilir. Başlanğıcımızı 1 qoyurduq, şərt verirdik ki, 5-də dayansın və ədədlərimizi hər dəfə 1 vahid artırırdıq. Burada da nümunə vermişik ki, 1-dən başlasaq, 1-ci plus 1 yazsaq, 2 printə 2-ni verəcək birinci. Belə nümunələr yazmışdıq. Break və continue nə idi? Break dayandırırdı, artıq kod davam etmirdi. Continue isə sadəcə həmin addımı dayandırırdı. Daha sonra dövrümüz davam edirdi şərt dayanana qədər. Burada da while-a aid nümunələr yazmışıq. Bunların üstündən çox qalmıram keçmişik, çünki praktika eləyəcəyik bunlara aid. Ona görə təkrar getmirəm, ilk orada baxmısınız. Bunlar hə. Keçək onda indi funksiya hissəsinə. Funksiyadan qısaca ancaq defdən danışmışıq, yəni adlı funksiyalardan. Yəni onun üzərindən gedək. Birinci nə dedik? Funksiya nə üçün istifadə olunurdu? Bunu artıq bir neçə dərsdə təkrarlayırıq. Funksiyanın istifadə olunma səbəbi odur ki, təkrar eyni kodu yazmamaq üçün bir dəfə funksiya yaradırıq və onu istədiyimiz yerdə o funksiyanın adını verməklə rahat şəkildə bir dəfə çağırırıq və həmin kod bloku işləmiş olacaq. Yəni burada ola bilər sizin 30-40 sətirlik bir kodunuz ola bu defin içində. Bir dənə funksiyaya verdiyiniz adı aşağı hissədə harda istəsiniz çağırırsınız. O 30-40 sətirlik kod hər dəfə işləmiş olur. Yəni hər dəfə o 30-40 sətri yazmağa ehtiyac olmur. Funksiya yaratmağımızın səbəbi budur. Funksiyaların bir çox növü var. İlk növümüz budur ki, adlı funksiyalar. Adlı funksiyalarda həmişə deflə yaranır. Adlı funksiya nə demək? Yəni özümüz bir ad veririk, daha sonra həmin adla çağırırıq funksiyaları. Def parametrdir, yəni adlı funksiyanı çağırmaq üçün əvvəlində yazılır. Funksiyamızın adını yazırıq. Bu şəkildə parametr üçün mötərizə açılır, bağlanır və qoşa nöqtə qoyub daxilində bizə nə lazımdırsa funksiya üçün həmin kod bloklarını yazırıq. İndi burada nəticədə istəyirdik ki, biz hello world nəticəsini çıxarsın. Neyinirik? Bir funksiya yaratdıq. Daxilinə deyirik ki, hello world-ı çıxar. Nə vaxt çıxar? Funksiyanı çağıranda. Funksiyaya ad vermişik say hello. Nə vaxt ki say hello deyə çağırıram, hello world nəticəsi çıxır. Daha sonra məsələn rəqəmlər üçün yazmışıq. Addnam deyə bir funksiya adı yazmışıq və print 3 plus 4 və addnamı nə vaxt çağırsaq 7 nəticəsi çıxmış olur. Amma demişdim ki, yəni birbaşa rəqəmi burada yazmaq yaxşı deyil. Onun əvəzinə nə edirdik? Parametr hissəsində parametrlərimizi daxil edirik. Funksiyanın adını aşağıda yazıb çağıranda rəqəmləri aşağıda yazırıq. Çünki bu rəqəmlər dəyişə bilər. Məsələn, mən bir dəfə 8 ilə 6-nı toplamaq istəyirəm. İkinci dəfə 4 ilə 3-ü toplamaq istəyirəm. Bu şəkildə run eləsəm, mənə ayrı-ayrı cəmləri verir. Amma bunu orada eləyə bilməyəcəm. Ona görə burada da alt-alta printlər yazam. Amma ondansa bu sintaks görünüş daha yaxşıdır. Belə parametrlərlə yazsanız. Və dedik ki, funksiyanın içində istədiyiniz qədər parametr sayı yaza bilərsiniz. 1, 2, 3, 4 fərqi yoxdur. İstənilən sayda yazmaq olur. Burada nə etmişik? String ilə bir nəticə yazmışıq. Burada rəqəmlə bağlı idi. First name yazmışıq. Printə vermişik hello plus first name. Yəni ad yazım. Hello mənə adı qaytarsın. Məsələn, Leyla yazmışam. Hello Leyla. Hello Amin şəklində nəticə qayıtmış olub. Bunun başqa bir nümunəsi vardı. Optional parameters seçmişdik. Bu nə üçün istifadə olunurdu? Burada baxın. Niyə belə yazmışdıq? Burada istədiyimiz adı yaza bilərdik də, first name. Parametrləri daxil eləmişdik. Sən bu ikisini run eləsəm nəticələr nə çıxacaq sizcə? Leyla. İndi Nərgiz çıxacaq, o birisində Leyla. Düzdür. Yəni, funksiyanı parametrsiz çağırsam, əslində normalda error verməlidir. Əgər burada optional parametr istifadə eləməsəm, bu cür yazsaydım first name ilə. Yəni, run eləyək, baxaq.
Niyə error verir? Çünki içinə parametr qəbul eləməmişəm. Yuxarıda da heç əvəzedici bir default parametr yazmamışam. Bayaq yazmışdım burada default olaraq Nərgiz. Yəni bu nə deməkdir? Boş olanda Nərgizi çağırdım. Nərgizi əlavə elədim. Hello Nərgiz yazdı. Yəni çağıranda funksiyanı boş olsa, o zaman gedir default'a baxır. Amma yox, çağıranda içinə parametr artıq burada yazmısınızsa parametrin nəticəsində elə birinci bunu götürür. Yəni həmişə birinci buranı oxuyur. Burada içəridə nəticə görmədisə, boşdursa içəri qalxır. Funksiyanın içinə parametrə baxır. Burada varsa onu götürür. Burada da yoxdursa error verəcək artıq. Sonra rəqəmlərlə bağlı nə dedik? Rəqəmləri dedik ki, printdə yox, return'də yazmaq daha üstünlükdür. Bu şəkildə yazırıq, bizə 14 verir. Return'ü string üçündə edə bilərsiniz. Fərqi nə idi? Return'lə print ilə bu şəkildə göstərmişdim müqayisəli. Dırnaqla çıxardılır. Return. Printdə dırnaqsız çıxılır. Bəli, dostum. Çünki return riyazi əməliyyatlar üçündür. Stringi bildirmək üçün kənarına dırnaq qoyur, amma printdə bilirik ki, stringə dırnaq qoymur. Ona görə stringli əməliyyatlarımızı printdə eləyək, riyazi əməliyyatlarımızı isə return'də eləyərik. Şimdi parametrdə belə. Burada məsələn qüvvəti tapmağa hesablamışıq, rəqəmi veririk. Qüvvətə yəni istədiyiniz riyazi əməliyyatı rahat şəkildə yaza bilərsiniz. İndi keçək funksiyanın hansı növünə? Anonim funksiyalara. Bu da bir başqa növüdür. Nə deməkdir anonim funksiyalar? Biz yuxarıda ancaq nə keçdik? Adlı funksiyalar. Def parametr yaratdıq, bir ad verdik və daxilinə kod yazdıq. Anonim funksiya isə adından göründüyü kimi bu funksiyanın adı olmur. Adı olmursa necə yazırıq? Yəni def parametriyə bir ad, heç bir şey olmur. Yazmaq üçün bu funksiyanı parametr və s. olmadığı üçün bir dəyişən adı verib başlayırıq. Necə ki, A bərabərdir 5 vermirik. Bunun kimi bir dəyişən adı verib bərabər eləyəcəm. Bərabərdirdən sonra funksiyamı yazacağım. Məsələn, elə rahat bir iş görək. Buradakı kimi ədədin kvadratını tapmaq istəyirəm. Yazıram ki, square-yə belə bir ad qoyuram. İstədiyiniz adı qoya bilərsiniz. Bərabər edirəm nəyə? Anonim funksiyalarda dediyim kimi bərabərdən sonra artıq funksiyanız başlayır. Necə ki, burada funksiyanın içində nə yazırsınızsa kod bloklarınız olur, alt-alta istədiyiniz qədər. Burada da o hissə bərabərlikdən sonraki hissədir. Anonim funksiyaya başlayanda birinci lambda açar sözündən istifadə olunur. Burada necə ki, def var idi adlı funksiyada, anonimdə isə lambdadır. Lambda yazırıq və daha sonra bir dəyişən adı veririk ki, ondan istifadə edəcək ədədin qüvvətini tapaq. Nam deyə bir dəyişən verirəm. Qoşa nöqtə qoyuram və qoşa nöqtədən sonra görmək istədiyim işi yazıram. Mən nə etmək istəyirəm? Ədədin kvadratını tapaq. Kvadrat da bilirik ki, bu cür yazılır. Və daha sonra nə edirik? Printə deyirəm ki, funksiyanın adını yazıram. Square. Mötərizə açıram və ədədimi daxil edirəm. Məsələn, 5-in kvadratını tapsın. Baxırıq, nəticə 25 olaraq qayıtmış olur. Bunu birbaşa printə verməyə də bilərsiniz istəsəz. Başqa bir dəyişən adı qoyaq. A bərabərdir square. Printdə A deyirik. Nəticə yenə də 25 qayıtmış olur. Yəni birbaşa printdə də yaza bilərsiniz, belə də yaza bilərsiniz. Fərqi nədir yuxarıdakı funksiyadan? Yuxarıdakı funksiya daha belə uzundur. Anonim funksiya isə bir sətirdə yazılan funksiyadır. Yəni fərqi odur ki, daha qısa kod blok olduğu üçün anonim funksiyalardan istifadə olunur. Yəni hər ikisi ilə işləmək olur. Gördüyümüz kimi qüvvəti burada da eləyə bildik, burada da eləyə bilərik. İndi yəni sizinlə bir yerdə yazaq, siz kömək eləyin. Bir yerdə yazaq. Nə edək? 2 ədədi toplamağa çalışaq. 2 ədədin cəmi. Necə yaza bilərik sizcə anonim funksiya ilə? Biraz fikirləşin, buradakı kod blokuna baxın. Total bərabərdir yaza bilərik. Bəli, olar. İstədiyiniz adı verə bilərsiniz. Total bərabərdir lambdanın. Lambda. Qoşa nöqtə. Nam 1 plus nam 2 verə bilərik. Olar sizcə ilə nam 1 plus nam 2. Məncə olmaz. Niyə olmaz? Çünki burada təyin edirsiniz. Daha sonra burada işlədirsiniz həmin təyin elədiyiniz. Siz indi burada nam 1-i nam 2-ni təyin eləmədiniz qoşa nöqtədən əvvəl. Bunda nam 1 nam 2 yazılır. Bəli.
İstədiyiniz qədər parametr yaza bilərsiniz. Burada 1 yazmışdım. Çox yazmaq istəyirsə virgül qoyaraq yazacaqsınız. Bəli, indi Hə. düzdür. Sonra A linear bərabərdir. Nam 1 plus nam. nam 1 və nə yazaq? A bərabərdir. Nam 1 plus nam 2. Onu artıq yazdıq. Topladı ədədləri. Nə etmək lazım? Sam. Sama ehtiyac yoxdur. Yəni A yazmayayım. Mesela birbaşa print yazın. Daha aydın olsun. Yazsaq. Print total. Bəli, total funksiyamızın adını yazırıq. İçinə nə yazacağım? Nam 1 və nam 2-yə nə vermək istəyirəmsə ədədlər onlar. Bəli. Bu şəkildə 2 ədədin cəmi 7 qaytarışı olur. İndi bunun vurma halını da fikirləşin. Rahatdır, düzdür. Yəni tələbə qoşulmaq istəyir, mən ona baxım, yazdılar. Siz fikirləşin bu kodu necə yazmaq olar, vurma halı, 2 ədədin vurulması. Baca bilmiş olarsınız. Əgər qoşulursa tələbə, mənə bildiriş gəlməlidir, düzdür. Uyğun müddətdən. Çünki açıqda amma qoşula bilər bəzən. Yəni qoşula bilir. Bir dəqiqə yazımcı qoşula bilər. Vurma halını necə yazaqsınız? Hasil Yəni bərabərdir. Hasil bərabərdir. Lambda nam 1 nam 2. Nam 1 vurulsun nam 2. Print hasil. Orada da hansı rəqəmi vermək istəyiriksə onun üçün. Düzdür. Mesela 2 və 5 yazıb. Şəkildə hasilini də tapmış olduq. Bir də nə göstərmək istəyirəm sizə. Siz dəyişəni bərabər eləmədən elə birbaşa bu funksiyanı yaza bilərəm. Çünki burada həmin işi görürəm. Yəni bir də onu yoxlayaq. Yəni eləyə bilərsiniz birbaşa printin içində. Necə yazırsınız? Print yazırsınız. Sonra funksiyanızı götürürsünüz. Printin içinə atırsınız. Yəni bir dəyişən yaratmaq istəmirəm hasil deyə. Qaldı nə etmək? Bu rəqəmlər düzdür ki, bu 2-ni 5-ə vura bilsin. Onun üçün nə edirik? Gəlirik, bunu bir mötərizəyə alırıq. Sonra ədədlərimizi də məsələn yuxarıda 2-5 yazmışıq, elə 2-5 yaz. Onu da bir mötərizəyə alırıq. Oradan baxaq, yenə də onun nəticəsini alırıq. Necə elədik? Bir də izah edeyim. Print yazırıq. Yəni birbaşa printi görmək istəyirəm, dəyişənə bərabər eləmək istəmirəm. Bu funksiyamı hasil qoyduğum, artıq ad qoymuram. Belə bir mötərizəyə alıb funksiyamı yazıram. İkinci mötərizədə isə bu nam 1 və nam 2-yə nə rəqəm təyin edirəmsə, onları qeyd edirəm. Belə birbaşa nəticənizi ala bilirsiniz. Yəni hər iki yol düzgündür, eyni yoldur. Sadəcə dəyişən istəmirəm yaradım. Onda bu yoldan istifadə edirəm. Amma bu da 2 sətirlik koddur. Hansı rahatdırsa sizə onunla yaza bilərsiniz. Yəni 3 yolu var. Adlı funksiya ilə də yaza bilərsiniz. Dəyişən bərabər edib anonim funksiya ilə və ya anonim funksiyanı birbaşa printdə də yaza bilərsiniz. Necə başa düşürsünüz? Çətinlik varsa qayıdın bir də baxaq. Aydındır hamı üçün. Varsa sual verərsiniz onda. Başqa nə edə bilərik? Elə ki, map və filtr keçəcəm. Ondan sonra Lambda ilə daha çox işləyəcək. İndi nesil mövzu sonra keçəcəm. İndi danışaq nədən? Sorted funksiyalardan. Bu da bir başqa funksiya növümüzdür. Aslında bunu keçmişik sizinlə. List metodlarında. Kim deyə bilər nə üçün istifadə olunurdu sorted funksiyalar? Kiçikdən böyüyə doğru düzmək. Ha, düzdür. Hər ikisi olar. Azdan çoxa da olar, çoxdan aza da sıralaya bilərik. Gəlin bir list yaradaq. Listi necə yaradırıq? Məsələn, ədədlərdən ibarət bir listimiz var. Biraz qarışıq.
Belə bir listimiz var və bizə deyilir ki, bu ədədlər azdan çoxa və çoxdan aza doğru sıralansın. Bunun üçün nə edirdik? Yeni bir dəyişən təyin edirdik. Belə bir sorted num deyə ad verirəm və daha sonra sorted funksiyasını istifadə edirik. Daxilinə nə yazırdıq? Listimizin adını yazırdıq ki, yəni bu listi sorted et. Daha sonra printə gəlirik. Həmin dəyişən adını veririk və görürük ki, azdan çoxa doğru sıralandım. İndi nə seçəcəyik burada? Çoxdan azanı necə eləyə bilərik? Biz ancaq azdan çoxaya baxırdıq. Əgər çoxdan aza doğru sıralamaq istəyirsinizsə, onu yəni ayrı bir kodseldə yazaq. Listinizin adından sonra virgül qoyursunuz və reverse bərabərdir. Bunu bilmirəm, keçəndə sortitə baxanda göstərmişdim ya yox. Reverse true yazanda sizə ədədləri çoxdan aza doğru sıralamış olur. Əslində bu yuxarıdakına da reverse false yazmalısınız. Onu canlı yazın. Default false. Baxın, run edirəm, azdan çoxa sıralayır. Amma azdan çoxanı yazmasanız da olar. Amma çoxdan aza mütləq şəkildə yazılmalıdır ki, sıralansın. SQL-də də yəqin ki, keçmisiniz. Order by-da nə edirsiniz? Azdan çoxa necə yazılır? Ask yazılır. Yəni Bəli. yazılmasa da olar. Orada Bəli. da desk yazılır. Düzdür. Orada da azdan çoxa yazılmasa da olar, yəni ascending. Amma desk, yəni descending mütləq şəkildə yazılmalıdır. Burada da həmçinin eyni qaydada. Bu da adı reverse false və reverse true'dur. Sorted-i mütləq deyil rəqəmlər üçün eləyək, hərflər üçün də bilirik ki, eləyə bilərik. Onda da nə edir? Əlifba sırasına görə sıralamış olur. Gəlin bir neçə söz yazaq. Olsun SQL, Excel və Python yazaq. Ne edəcəm? Deyəcəm ki, sorted word deyə bir ad qoyuram dəyişən adı. Sorted funksiyasını yazıram və listin adını qeyd edirəm. Printə verək. Yenə necə görünəcək printdə nəticə? Əlifba sırasına görə A-dan Z-yə doğru E hərfi daha əvvəl gəlir, daha sonra P hərfi, sonra da S hərfi ilk hərfə baxır. Bu şəkildə A-dan Z-yə doğru sıralanmış oldu. Bunun tam əksini də etmək üçün nə edirik? Reverse true'dan istifadə edirik ki, Z-dən A-ya doğru sıralasın. Listin adını yazandan sonra virgül qoyuruq və reverse true yazırıq. Baxırıq, tam əksini qaytarmış oldu. Sorted funksiyalarında hazır Python'un funksiyalarından istifadə eləmək olur. Nə deməkdir bu? Məsələn, elə bunu götürək bu listimizi. Mən istəyirəm ki, bu list necə sıralansın? Uzunluqlara əsasən. Uzunluğa əsasən sıralansa elə əslində sırası düzdür. Yəni biraz qarışdıraq ki, fərqi görək. Uzunluğa görə sıralasaq nəticə necə qayıtmalıdır? Azdan çoxa olsa SQL, Excel və Python şəklində qayıtmalıdır, düzdür? Bunun üçün də sorteddən istifadə edə bilərsiniz. Nə edirsiniz? Yenə də sorted word deyə bir dəyişən adı verirəm. İstədiyiniz adı verə bilərsiniz. Daha sonra sorted funksiyasını yazıram və içinə nə yazırsınız? Təbii ki, birinci listinizi qeyd edirsiniz ki, listi sorted eləmək istəyirsiniz və daha sonra key parametri var burada. Yəni Python'un hazır funksiyalarını istifadə edəcəksinizsə, key bərabər o Python'un həmin funksiyasının adını yazırsınız. İndi uzunluğa görə sıralamaq istəyirəmsə, Python'da uzunluq funksiyası nədir? Listin uzunluğunu tapmaq məsələn. Len. Bəli, lendir. Yəni key bərabərdir len yazırıq. Bu arxa fonda necə işləyir? Yəni key gedir, Python'un hazır funksiyalarını axtarır və len verdiyimiz üçün başa düşür ki, nəyi sorted eləməliyik? Elementlərin uzunluqlarını sorted eləməliyik. Yəni arxa planda bunların uzunluqları olur 6, 5 və 3 şəklində. Sorted edəcəyimiz üçün 3, 5, 6 şəklində sıralayır və nəticəni SQL, Excel və Python çıxarmış olacaq. Gəlin baxaq. Sonra azdan çoxa doğru, yəni uzunluğa görə sıralamış oldum. Başqa nəyə görə sıralaya bilərik? Düşünüm. Başqa elə bir şey eləyə bilərik. Dictionary nümunəsi göstərə bilərəm. Məsələn, dictionary yadınızda yəqin ki, key və value-dan ibarət olur. Bu şəkildə dalgalı mötərizənin içərisində yazılır. Məsələn, kələbələrimiz olsun, keylərdə adları olsun, value, yəni dəyər hissəsində də balları olsun.
Kurs koymuşam adını. Yəni tələbələrin balları olacaq. Nə yazaq? Bir neçə tələbə yazaq. 90. Yazaq. Yazaq. 13-cü sınıf. Bunun da balı belə olsun. Nə etmək istənilir bizdən? Sorted funksiyası istifadə edilərək ballara görə sıralansın dictionary. Yəni dictionary qayıdacaq nəticəsi yenə. Amma necə qayıdacaq? Leyla, Aygün və Anar şəklində qayıtsın. Azdan çoxa doğru ballar 85, 88, 90. Yəni Leyla 85 yazılsın, sonra Aygün 88 və Anar 90. Bu ikisinin yeri dəyişib. Yeni bir dictionary yaranmalıdır. Sizcə necə yaza bilərəm bunu? Birinci nə etməliyəm? Sorted funksiyasını istifadə edirəmsə. Birinci liste çevir. Yox, listə çevirə bilməliyəm. Yeni bir şey yaratmalıyım. Bəli, yeni bir dəyişən adı yaradaq. Birinci məsələn sorted score deyəm. Ad qoyuram və sorted funksiyamı istifadə edirəm. Listə rahat idi. Sorted yazıb listin adını yazırdıq. Amma dictionary'də belə olmayacaq. Çünki dictionary içində həm key var, həm value var. Tək bu hissə olsa eləyərdik. Nə yazmalıyım sizcə? Hər ikisini götürməsi üçün metod var idi dictionary'də. Həm bu hissəni qaytarsın, həm bu hissəni. Neydi o metodun adı? Bizim keys desək. Yox, enumerate for'daydı. Burada adı neydi? Dictionary'də items. Items. %100 yaxınlaşdıq, amma for'da istifadə olunurdu. Deməli, nə etməlisiniz burada? Deməlisiniz ki, dictionary'imin adını yazıram. Nöqtə items. Scores nöqtə items mənə nə qaytarır normalda? Leyla 85, Anar 90, Aygün 88 nəticələr. Ya bunun içini götürdüm. Sonra virgül qoyuram. Bunu niyə belə yazırıq? Yəni bu içini götürdüm dediyim nədir? İçindəki elementləri götürdüm. Necə ki burada words yazırsınız, o gedir bunun içindəki bütün elementləri seçir. Dictionary'ni də seçmək üçün nöqtə items yazmalıyıq ki, içindəki həm keyləri, həm value'ları seçə bilsin. Onu yazandan sonra qalır nə etmək? Ballara görə sıralamaq. Burada necə ki uzunluqlara görə sıralamaq. Dediyim kimi belə Python hazır funksiyasıdır. Key yazmalısınız. Key bərabər yazıram. Ballara görə sıralamaq. Sizcə bu nə deməkdir? Yəni value hissələrini götürməliyəm, düzdür? Yəni adlar mənə lazım deyil. Lazım deyil, amma Python elə funksiyası da yoxdur ki, len kimi. Gedin buradan balları götürün. Onda burada artıq özünüz funksiya yazmalısınız. Onu bir sətirdə olduğu üçün lambda ilə yazıram. Bayaq yuxarıda anonim funksiya keçdi. Deflə yaza bilmərəm, def bir neçə sətirdə. Lambda ilə yazıram. Balları götürürəm deyə bir ad qoyuram. Dəyişən adı. Məsələn, nam qoyaq rəqəm olduğu üçün. Neyirdik? Dəyişəni təyin eləyirdik və daha sonra onun üzərində nə iş görmək istədiyimi yazıram. Mənə indi burada nə lazımdır? Yox, mən burada nam yazmamalıyam. Çünki key mənə nə verir? Items'ın hissəsidir bu. Yəni bunu bütün verir. Mən istədiyim bir ad verə bilərəm. A verək, gəlin. A qoşa nöqtə. Mənə burada lazımdır bal hissəsini götürüm. Items'da birinci hissə keylər qayıdır, ikinci hissə ballar, düzdür. Yəni A items'ları bildirir. Mən bu şəkildə yazmalıyam. A1. Yəni bunlar 0'ı bildirir keylər. Bunlar isə birinci indeksi bildirir. Ona görə A'nın birincisi yazıram. Bu hissə biraz qarışıqdır. Lambdadan niyə istifadə elədik? Özümüzdən bilinməyən bir funksiya yazdığımız üçün. Bəli, yəni özümüz yazırıq funksiyanı. Bilinməyən yoxdur. Yəni yazdı. Aslında burada Python hazır funksiyasıdır. Yəni mən bunu özüm yazmıram buradakı kimi. Ona görə elə len yazıram birbaşa, tanıyır Python onu. Amma burada elə bir funksiya yoxdur, balları sıralasın azdan çoxa. Onu tanıtmalıyam ki, get dictionary'nin içinə və onun birincilərini götür. Birinci indekslərini, sıfırlarını yox. Ona görə lambdadan istifadə edirik. Yəni Python hazır funksiyası deyilsə, key bərabərdir, özünüz lambda ilə funksiya yazmalısınız. Yox, hazırdırsa elə adını yazsınız kifayət. Yazılanı funksiyaya çevirir. Tamam, tamam. Key hissəsində scores nöqtələri yazıya bilsəydi nə olar ki? Fərqli olacaq nəticə. Necə bir də deyə bilərsiniz? Key bərabərdirmə. Scores nöqtələri yazı.
Gəlin bunu atım aşağı yoxlayaq. Deyirsiniz ki, buraya yazım scores.values. Bəs birinci hissəyə nə yazım? Sadəcə scores. Çünki items yazsam ikisini də götürəcək. Yəni belə yoxlayaq. Error verir. Çünki tanımır. Ya da dediyiniz kimi belə də saxlayayım yoxlayaq. Bu da error verir. Çünki burada artıq biz items edib onları tanıyır, bütün nəticəni qaytarırıq. Keyləri və value'ları hər ikisini. Daha sonra ona görə buradan hansını seçiriksə oradan indeks verməliyik. Birincini göstərməsi üçün, rəqəmləri verməsi üçün 1 verməliyik. Yəni values versəz qaytarmayacaq. Aydın oldu. Başqa nə edə bilərik? Bir də məsələn biz keçən dərs keçdik. Listin içində dictionary'lər yarada bilirdik. Yadınızdadır. Məsələn, işçilər adında listimiz var. Şimdi işçilərin ayrı-ayrı dictionary'ləri olsun. Hər işçi bir dictionary'nin içində olsun. Məsələn, bu birinci. Şimdi belə bir nümunə yazmışdıq. Məncə maaşları var idi. Neden material işçi olsa erteler. Zümrüt Hanım nəsə demək istirdiniz? Alın dəyərdizli sayfa. Budur. Anlayılan lazım. Maaşlar gibi farklı yazar. Böyle bir işçilerde ve maaşları var. Bu necədir? Bir listdir. İçində də 3 dənə dictionary'dir. Bunu niyə istifadə edirdik? Maaşları seçib götürmək üçün istifadə edirdik. İndi mən burada nə istəyirəm etmək? Sortitlə nə edə bilərik burada? Uzun sortitlə istəyirəm ki, maaşlar azdan çoxa doğru sıralansın. Yəni birinci 1200 gəlsin. Daha sonra 1800 gələcək, daha sonra da 2000 gələcək. Yuxarıdakı kimi bir funksiya yaradacağam. Necə yazmalıyıq? Birinci bir ad veririk. Sorted empty'yə bir ad verirəm. Bərabər edirəm nəyə? Sorted funksiyası və list artıq listin adını yazıram. Sonra durmur. Listin adını yazıram. Çünki dictionary değil, employees.items, values vesaire yazım listesindən götürə bilir elementləri. Employees yazdıq və daha sonra özümdən funksiya yazdım. Hazır funksiyam yoxdur. Çünki maaşları azdan çoxa sıralamaq istəyirəm. Ancaq ki, bərabərdir yazıram və lambdadan istifadə edirəm. Məqsədim nədir? Dictionary'lərin maaşlarını azdan çoxa sıralamaq. Sizcə mən burada salariyə necə müraciət edə bilərəm? Bir dəyişən də təyin edeyim məsələn sizin üçün. İndi burada nə yazmalıyam sizcə? Gedir employees'i seçir. Bunlar ayrı-ayrı elementlərdir. A nöqtə salary Bəli, düzdür. Nöqtə yox, necə yazırdıq? A-nın yazılır. bəli, düzdür. Bu şəkildə A salary yazır. Bir növ indeks kimi. Çünki dictionary'yə müraciət etmək üçün necə müraciət edirdik? Bunlar yəni ayrı-ayrı A-lardır. Bu bir A-dır, bu bir A-dır, bu da bir A-dır. A-nın salarysi demək üçün A kvadrat mötərizə bunu yazırdıq, bizə maaşları qaytarırdı. Şimdi gəlin bunun nəticəsinə baxaq, nə qaytarır bizə. Listimiz qayıtdı, amma necə formada qayıtdı? Artıq maaşlar azdan çoxa sıralanmış şəkildə qayıtmış oldu. İndi sizcə bunu çoxdan da sıralamaq istəsəm necə edə bilərəm? Yəni birinci Aygün gəlsin, sonra Zaur gəlsin, sonra da Anar gəlsin. Kvadrat mərkəzindən sonra reverse bərabərdir yazar. Düzdür. Sorted funksiyasında çünki çoxdan azar sıralamaq üçün reverse turudan istifadə olunur. İndi isə baxsaz tam əksi görünmüş olur. Bu da düzdür. Başqa nə edə bilərik burada? Deyək ki, belə bir nəticə aldınız. Çoxdan aza sıraladınız. İndi mən istəyirəm ki, bu nəticə artıq bu listdir. Buna
Baxaq. Bu listə istəyirəm ki, nəticə belə printdə belə görünsün. Aygün qoşa nöqtə 2000, Zaur qoşa nöqtə 1800, aşağıda da Anar qoşa nöqtə 1200. Yəni belə list, dictionary bunlar olmasın. Alt-alta 3 dənə sətrim olsun. Yəni bir nəticə belə olacaq. Baxın, Aygün 2000, Zaur 1800 və digərdə belə alt-alta 3 dənə printi. Necə eləyə bilərəm sizcə bunu? Bu listə. Listin içində elementləri alt-alta necə sıralayırım? Bəlkə bunları tək-tək sıralayaq. Bütün dictionary'ləri alt-alta sıralamaq istəyirəm. Necə sıralayırıq? Yəni, indiki dərsə fikirləşməyin. Həmişə necə eləyirik listin içindəki elementləri alt-alta sıralamaq üçün? For dövrdən istifadə etdim. Bəli, for'dan istifadə edirik. Nə yazmalıyam? Hələ ki, A qoyaq adını. For A in nə yazıram? Artıq adı budur. Sorted emp. Sorted emp. Və printed A versək bizə nə qaytaracaq? Həmin bu böyük listin içindəki elementləri alt-alta baxın qaytardı. İndi mənim sizdən istədiyim nədir? Gedib burada adları götürəsiniz və maaşları götürəsiniz. Belə bu şəkildə sıralayasınız. Aygün qoşa nöqtə 2000, Zaur qoşa nöqtə 1800 və s. Necə eləyə bilərik bunu? A.items versiya olar. Yəni, bir də items canı verək. Nə qaytarırsın? Yuxarıdakı errordu. Kod blokunda nasıl problem var? Canın yenisini açın. Alttan yazımı da kopyalayıp eləmir. Açmadan. Tekrar. A items yazana ne etti? Adları bir sıralayıp alt-alta maaşlarınızı da bir sıralayıp. Yani bir növ benzir buna ama olmasın da bu first name'ler ve salaylar olmasın. Necə eləyə bilərik? Yəni qaytarım əvvəlki vəziyyətinə görə A necə görünürdü? Belə görünürdü, düzdür. Şimdi mən buradan Aygünə müraciət etmək üçün nə yazmalıyım? Veya Zaura veya Anara. A.first name bir də qarşısında A salar yazacaqdır. Yəni, nöqtə əvəzinə kvadrat çıxacaqsa, belə yazsam, düzdür, adlar çıxacaq. Yəni, birinci adı yoxlayaq. Çıxdı adlarımız və çoxdanaza yazdığımız üçün Aygün, Zaur, Anar şəklində. Və sonra nə yazırıq? Vergül qoyub, eynisini maaşlar üçün də yazırıq. Məsələn, yuxarıdakı istədiyim nəticəni aldım. Ortaya da qoşa nöqtə qoymaq istəsəniz, nə etməlisiniz? Dırnaqda qoşa nöqtə yazıb, vergül qoyaraq printinizdir, çünki istədiyiniz işi görə bilərsiniz. Belə nəticəniz alınmış olur. Belə. Sortedlər belədir. Başqa funksiyalar da var sorteddə, yəni hazır funksiyalar və s. Yadımıza düşdükcə işləyərik onları praktikada. Əsas ümumi strukturu belədir. Sonra nə edək? Başlayayım. Məndə bu qədər yeterlidir. Bir də sizdən soruşmaq istəyirdim nəyi? Sorted ilə sortun fərqi nə idi? Keçmişdik bunu. Yadınızda sorted var idi. Bir də sort funksiyası. Hər ikisi eyni iş görür, yəni azdan çoxa və ya çoxdan aza sıralayır. Bəs niyə ikisi də var? Sorted. Listə işləyirdi deyəsən. İkisi də listə işləyir. O birlər Birində error verildi, orası ne deyəsən error? birində non verir, məlumat olmayanda birində Düz. error verir. Error verir. Gəlin, yoxlayaq, error verməz. Error İstifadə etdim. non verirdi. Bəli, non verirdi, düz deyirsiniz. Birinci nə edək? Bir, bunu dəyişəni bərabər eləyək. A sorted nə yazıram? Numbers. Nə edəcək? Print A yazsa, azdan çoxa sıralanacaq, düzdür? 1, 2, 3, 5 şəklində. Bəs bunu sortla yazmaq istəsəm necə yazmalıyam? Numbers nöqtə sort deyirdik, düzdür? Listin adı, daha sonra sort metodu.
Sonra print numbers edəndə nəticəm necə görünürdü? 1, 2, 3, 5 şəklində. İndi bəs burada dəyişən adı verəndə nə olar sizcə? Çünki sortda yuxarıda dəyişən bərabər eləmişəm. Yəni burada da eyni iş görüm. Print A deyirəm, print numbers da qalsın, print A edək. O zaman sizin dediyiniz kimi nam verir. Yəni sort metodundan istifadə eləyəndə onu dəyişənə bərabər eləsəz, nəticə sizə nam qaytarır. Çünki öyle sort edirsiniz, daha sonra numbers'ı print'e verirsiniz, sizə azdan çoxa sıralanmış olur. Amma sorteddə elə deyil. Yəni burada dəyişənə bərabər eləməsəz, onda da belə nan alacaqsınız. Yəni sorteddə mütləq şəkildə dəyişən lazımdır. Sortda isə ehtiyac yoxdur. Çünki yazsaz, o zaman nan verəcək sizə. Yəni tək fərqi budur. Qalan amma qaytarması eyni cür qaytarır. Burada print numbers yazırıq. Burada da print numbers yazırıq. Burada print numbers bunu verir. Print anı da yazaq, fərqi görək. A isə sizə bərabər elədiyiniz üçün sorted bir şəkildə qaytarmış olur. Baxın, ikinci nəticəniz azdan çoxa sıraladı. Keçirdiyimdə 8B. Onda gəlin 5-10 dəqiqəlik fasilə verək. Mən qrupa yazacağım. Daha sonra davam edək ikinci hissəyə. Dayandıram.